Bismillah ve elhamdülillah ve salatu ve selamu ala Resulillah emma ba'd. Bu kısa dersimde teravih namazının kılınma forması ile alakalı bazı faydalara toxunmak istedim. Çünkü bu barədə çox suallar verilir. Ola bilsin bu sualların çoxluğuna səbəb bu il cemaatin bu namazı məscidlərdə qıla bilməməsinin səbəbidir. Və ilk növbədə bütün müsəlman bazı qardaşlarıma, bütün müsəlman ailələrinə nəsihət edirəm ki, Ramazan ayına biganə yanaşmasınlar. Yəni, bu ayın gündüzünü ibadətlə, oruz ibadəti ilə keçirdikləri kimi həmsinin gecələrini də ibadətsiz qoymasınlar. İstər təravih namazı olsun, istər Qur'an qirayəti olsun, həmsinin bu ayın gündüzlərini, gecələrini dua, zikir, tövbə və istiğfar ilə bəzəsinlər. Həmsinin nəsihət olaraq, xüsusən qardaşlara, həmsinin ailə başçılarına nəsihət olaraq bunu deyə bilərəm ki, onlar bu məsələdə övladlarına qarşı, yoldaşlarına qarşı, ailələrinə qarşı biganə olmasınlar. Yəni, özləri bu ibadəti etdikləri halda ailələrini, övladlarını bu ibadətdən yoxsun buraxmasınlar. Və ən gözəli bu ibadəti evdə hamılıqla birlikdə, ailə şəklində, cəmaat şəklində qılmalardır. Və təravih namazı rükət sayısı bir rükətdən 11 rükətə cəndir. Yəni, əslində təravih namazı bizim bildiyimiz vitr namazıdır və ya gecə namazıdır. Qiyam-ül-leyldir, təhəccüddür. Yəni, bu namazların adları müxtəlif olsa da dəlalət etdikləri mənalar eynidir. Yəni, Ramazanın çölündə, yəni Ramazandan kənar digər aylarda qılınan gecə ibadəti vitr adlandığı kimi Ramazan daxilində qılınan gecə ibadətləri də təravih adlanır. Amma namaz olaraq eyni namazdır. Təravih namazıdır. Sadəcə olaraq axırını vitr rükətlə, yəni tək rükətlə tamamlayırıq. Bir rükətdən 11 rükətəcən qılınması daha münasibdir və sünnəyə müvafiqdir. Yəni, bir rükət 3, 5, 7, 9 və 11. Həmçinin burada onu da qeyd edeyim, bu barədə də suallar verilir ki, məsələn, Ramazanın birinci günü və ya ilk günləri 11 rükət qılmaqla, 11 rükətlə başladımsa, vacibdirmi ki, bütün günlərdə 11 rükət qılım və ya 7 rükətlə başladımsa bütün günlərdə 7 rükətlə davam edeyim. Xeyr, belə bir vacibiyyət yoxdur. Yəni, ola bilsin ki, bir gün 7 rükət qılasan, səhərsi gün 5 rükət qılasan, ondan sonrası gün 11 qılasan və ya bir həftə 11 qılasan, bir iki gün 9 qılasan. Yəni, burada heç bir məhdudiyyət yoxdur. Həmçinin qeyd etmək istədiyim məsələ, başqa bir məsələ, təravih namazı rükətləri arasında istirahət edilməsidir. Elə təravih sözünün mənası da budur. Elə bu namazın bu adla adlanmasına səbəb də budur. Yəni, 2 rükət qılırsan və ya 2-2-4 rükət qılırsan, ondan sonra istirahət edə bilərsən, məsələn, çay içərsən, biraz Quran oxuyarsan, ailənlə, övladlarınla söhbət edərsən. Yəni, burada heç bir problem, məhdudiyyət yoxdur. Əsas olan bu namazı işa namazı ilə süb namazı arasında qılmağındır. Yəni, təravih namazı işa namazından sonra başlayır və vaxtı süb namazına can davam edir. Həmçinin qeyd etmək istədiyi məsələlərdən birisi də təravih namazında
qunut tutub tutmamaq məsələsidir. Yəni təravih namazının sonunda, sonuncu rükətində, vitr olan rükətdə qunutun tutulması vacib deyil. Yəni qunut duasını bilən tutar, qunut duasını edər rükudan qabaq və ya rükudan sonra, hər ikisi də icazəlidir. Bilməyəndə etməz. Yəni qunut duasının oxunması vitrdə və ya təravih namazında şərt deyil, vacib deyil. Həmçinin qeyd eləmək istədiyim məsələlərdən birisi bu namazın oturularaq qılına bilinməsidir. Yəni ola bilər ki, imam, ailə başçısı namazı biraz uzun qılmaq istəyir. Övladları və ya yoldaşı və ya anası, atası buna gücü çatmır. Təbii ki, belə halda sünnət olan budur ki, imamlıq edən cəmaatı nəzərə almalıdır. Amma hər bir halda cəmaatdan kimsə oturaraq imama tabi ola bilər. Yəni, imam ayaq üstə namaz qılsa da, cəmaatdan kimsə oturaraq imama tabi olub namazını qıla bilər. Çünki namazı ayaq üstə qılmaq məhz fərz namazları üçün rukundur. Amma sünnə namazları üçün, xüsusən də gecə namazları üçün rukun deyil, vacib deyil. Hətta ola bilər ki, imama tabi olan ilk rükətləri, məsələn, 2 rükət, 2 rükət, 4 rükəti, 6 rükəti ayaq üstə qılar, sonra yorular, ondan sonraki rükətləri oturaraq qılar. Lakin onu da qeyd edim ki, oturaraq qılan adam imam rükuya gedəndə qalxıb rükuya getməlidir. Yəni, rükunu və səcdəni normal vəziyyətdə etməlidir. Həmçinin qeyd eləmək istədiyi məsələlərdən birisi imamın Qur'anı müshafdan oxumasıdır. Bu da icazəlidir. Yəni, ailə başçısı öz ailəsinə imamlıq edərkən, əgər istəyirsə ki, təravih namazında çoxlu Qur'an oxusun və ya ola bilsin, istəyir ki, Qur'anı xətm etsin Ramazanda, o halda namazı Yəni, Qur'anı müshəfdən baxaraq oxuya bilər. Və bu barədə sələfdən, yəni sahabə və tabiinlərdən bir çox əsərlər varid olmuşdur və bu məsələdə doğru olan rəydə bunun icazəli olmasıdır. Mənə verilən, yəni təravih namazı ilə əlaqəli bəzi ailələrdən gələn əsas suallar bunlar idi, yadımda qalan. Bunları cavablandırdım. Və ümid edirəm ki, eşidib dinləyənlər üçün faydalı olar. Doğrusunu Allah bilir. Və sallallahu alə Muhammedin və alə alihi və səhbihi və səlləm.